Artıq İranın geri dönüşü olmayan bir yola girdiyini deyə bilərik. Bu dövlət parçalanacaq. Yerində yeni müstəqil dövlətlər qurulacaq. O dövlətlərdən də ən böyüklərindən biri Güney Azərbaycan Cümhuriyyəti olacaq. İran bu yola girib. Ona görə də dillərini dinc qoysunlar. Gələcəkdə farsların quracağı, bilmirəm, Məşhəd, Qum, Tehran ola bilsin, mərkəzli hansısa bir fars dövləti quranda yanı başlarında yaranacaq yeni Güney Azərbaycan Cümhuriyyəti ilə işbirliyi üçün əl yeri qoysunlar. Görürsünüzmü? Onların təxribatlarına güneydəki bizim soydaşlarımız, İrandakı türklər getmədilər. Əslində mən indi düşünürəm ki, bu etiraz aksiyalarını Molla rejimi özü təşkil eləyib. İranın içindəki və çölündəki terrorçularla birlikdə. Ki xalqın gözünü qorxutsun. Çünki başa düşürlər ki, sistem çürüyüb, rejim çürüyüb. Mütləq yıxılmalıdır. Və ömürlərini uzatmaq üçün xalqı ayaqlandırdılar süni şəkildə. O bir növ deməli elə bir ki, həvəsini xalqın əlindən almaq üçün və insanların gözünü qorxutmaq üçün sağa sola atəş edib hər kəsi öldürdülər.